Arif Bilaloğlu, Gizir. Hörmətli Ali Baş Komandan, Baş Leytenant Məmmədov sizin Azərbaycan bayrağı ordeni almaq üçün gəlmişdir. Təbrik edirəm. Sağ olun. Hörmətli Prezident, olar mı? Hörmətli Prezident, 7 il bundan öncə 1991-ci ildə anamız Azərbaycanın üstün qara buludu alarkən 8 dekabrda 650 Azərbaycanın qeyrətli oğlu ilə birlikdə Şəhidlər Xiyabanının and içib Qarabağa yola düşdüm. Həyəcanlıyam. Azərbaycanın ilk birinci taborunda hal-hazırda həmin 650 olandan indi mən Zampalı istəyirəm, 2 nəfər qalıb. Ağır dəhşətli yollar keçdik. Şuşa, Malıbəyli, Kərcahan, Daşaltı, Kəlbəcər, Ağdara, Laçın, Murov Dağı, Füzuli, Tərtər, Ağdam fasiləsi döyüşürəm, 45 yaşım var. 73-cü ildən də Sovet ordusunda qulluq edirəm. Möhtərəm Prezident, 1993-cü il dekabr ayının 31-də dəniz səviyyəsindən 3700 metr olan Murov Dağına gecə saat 2-də qalxdı tabor. Güzgünü aldıq, 8 erməni dığası qoyub 3 tank 3 BMP götürdük. Bizi dəyişəndə jurnalist məndən soruşdu ki, sənin arzun nədir? Dedim, Allah mənim ömrümdən kəsib Heydər Əliyevə 5 il ömür versin. Onu televizorda göstərdilər. Mənim özüm Lerik rayonundanam, atamın 76 yaşı var. Bizim böyük ailəmiz var, biz Allah adamıyıq. Atam namaz qılanda birinci sizə dua edir, sonra mənə dua edir. Sonra mən getdim Çəpli kəndinə, Yanşağa düşdük, 6 gün biz qarın içində qaldıq. İlk Yanşağa düşənlərin biri mən olmuşam. Siz Türkiyədə dediniz ki, mənim ordum irəliləyir. Bizim əsgərlər sevinirdi. Biz geri çəkiləndə mən Murovda 25-də, yanvarın 25-də dizlərimi yerə qoyub əlimi qaldırdım. Şah İsmail Xətailinin yaratdığı Azərbaycanı 7 ilə parçalaya bilər. Kim bunu saxlasa mən ona səcdə edirəm. Möhtərəm Prezident, mən sizə səcdə edirəm. Mənim bu dəqiqə, mən xoşbəxtəm ki, Azərbaycanın ilk birinci taborunda qulluq edirəm. Mən indi cəbhə bölgəsindən axşam mənə xəbər veriblər, gəlmişəm. Azərbaycan ilk birinci briqadasında qulluq edirəm. Azərbaycan ilk birinci korpusundan. Prezident seçkilərində mən seçkinin sədri idim. Sağ olsun, mən onu heç kimdən qorxmuram, çəkinmirəm. Mənim 650 qardaşımdan 50% Şəhidlər Xiyabanında uyur. Mənim də axır bir günüm, mən də gedəcəyəm. Bizim gənc, maladoy bir komandir korpusumuz var. Onun köməyi ilə, hamı mən dəhşətə gəldim. Gecə eşitmişlər, səhər səs verəcək. Bütün səngərdə bir saat içində hamı sizə səs verdi. Mən Qurana and içirəm ki, bütün bizim tabor, bütün birinci korpus, bütün birinci briqada, birinci batalyon sizin həmişə sayənizdə arxayın olun. Biz ölmə kimi sizin arxasında duracağıq. Biz sağ olun. Mən bir dənə arzum budur ki, mən yuxuda görmüşdüm ki, sizin əlinizə su tökürəm. Mən özüm Allah adamın dində Quran gəzdirəm. Məni bu günləri tabur yola salanda mən sizdən xahiş edirəm, bir sizi qucaqlayım. Sizə qurban olum mən. Mənim atamın 76 yaşı var. Yerik rayonundan da falan, siz də mənlə dost görürsünüz. Mən, yoldaş möhtərəm prezident, burada deməli deyil, mən zvaniya deyirsin, mən özüm mayorski dojnustayam, Zampali batalyonam, erməni ilə üzbəyi çıxdım 25 nəfər seçilanda. Mənə dedi ki, bu zvaniya deyir. Yaxşı demə, bu nədir bu? Starşa itinaf. Bəli. Mən sənə mayor zvaniyası verdim. Sağ ol. Bütün Lerik rayonu, Lənkəran cəmaatı da sağ olsun. Sizin həmişə ömrünüzdə hazıram mən. Mayor pagonlarını bugün verərsən.